Xoş gördük hər biriniz, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bugün Azərbaycanda çox maraqlı proseslər baş verir. Prezident İlham Əliyevin rəhbərliyi ilə hər tərəfli islahatlar kursu yeridilməkdədir. Əlbəttə ki, bu indinin prosesi deyil, cənab prezident Azərbaycanda islahatların həyata keçirilməsi ilə bağlı anonsu təxminən il yarımından qabaq vermişdi. Və cəmiyyət eyni zamanda hakimiyyətdə təmsil olunan şəxslər artıq siqnalı qəbul etmişdilər ki, cənab prezident çox dərin və köklü institusional kadr və struktur islahatlarına başlayacaq. Və artıq biz həmin islahatların nəticələrini görməkdəyik. Azərbaycanda artıq struktur islahatları demək olar ki, yekunlaşır, kadr islahatları davam edir, xüsusilə gənclər irəli sürülür. Hətta bu islahatlar Azərbaycanın icra hakimiyyəti, məhkəmə hakimiyyətindən də yan ötmədi və artıq qanunverici hakimiyyət də həmin islahatların tərkib hissəsinə çevrilib və Azərbaycan xalqı parlament seçkiləri ərəfəsindədir. Lakin çox təəssüflər olsun ki, Azərbaycanda bu islahatları ləkələməyə çalışan, onun nəticələrinə qarşı bir təbliğat quran qruplar da vardır. Onlar daim çalışırlar ki, islahatı ləkələsinlər, islahatların nəticələrini gözdən salmağa çalışsınlar və insanlarda bir pessimizm ruhu formalaşdırsınlar. Əlbəttə ki, bütün bunlar səbəbsiz deyildir. Əziz dostlar, nəzərə alın ki, hər bir ölkənin özünün bir inkişaf yolu olub. Məsələn, 1776-cı ildə müstəqilliyin elan etmiş Amerika Birləşmiş Ştatları təxminən 150 ildən sonra normal bir dövlət olaraq inkişaf relsinə düşüb. Götürək Fransanı, Böyük Britaniyanı. Bu ölkələrin müstəqilliklə bağlı tarixləri, ümumiyyətlə dövlət olaraq formalaşma tarixləri bir era bundan əvvələ qədər gedir çıxır. Onlar vuruşa-vuruşa, savaşa-savaşa, qan tökə-tökə və təsəvvür edin ki, 900 il ərzində hər hansı bir nailiyyət əldə etmirlər, yalnız sonuncu, 20-ci və 21-ci əsrlərdə həmən o, belə deyək, bugünkü səviyyəyə çatmaq üçün nailiyyət əldə edirlər. Nəyin hesabına? Bu barədə mənim sizlərə tarix dərsi keçmək fikrim yoxdur, amma hər biriniz bilirsiniz ki, bugün o Avropanın inkişaf etmiş dövlətləri, Amerika Birləşmiş Ştatları sırf müstəmləkəçilik, başqa-başqa xalqların var dövlətini sovurma hesabına və bugünkü səviyyəyə çatıblar. Amma Avropada bəzi də dövlətlər var ki, inkişaf dövrünü təkamül yolu ilə keçiblər, islahatlar yolu ilə keçiblər. Mən buna misal olaraq İspaniyanı, misal olaraq Portuqaliyanı göstərə bilərəm ki, həmin ölkələrdə inqilab, qan tökmə prosesləri olmayıb. Onlar yuxarıdan islahatlar formasında dövlətlərini inkişaf etdirib bugünkü səviyyəyə çatdırıblar. Bugün həmin prosesi Azərbaycanda İlham Əliyev həyata keçirir. Prezident olaraq 2003-cü ildən bugünə qədər bütün sahələrdə Azərbaycanın inkişafı üçün çalışıb. Onun əsas fəaliyyəti ilkin mərhələdə Azərbaycanın güclü infrastrukturunu qurmaq idi. Hamımız xatırlayırıq ki, işıqlarımız tez-tez sönərdi. Qazımız olmazdı. Odunla evlərimizi qızdırardıq. Yol olmazdı, palçıq içində məktəbə gedərdik. Məktəblərimizdə istilik olmazdı. Hətta məktəbdə olarkən, yəqin ki, bunu hər kəs xatırlayar, sağlam stulda oturmaq üçün hər kəs stul üzərində mübarizə aparardı. Bütün bunlar isə bu günlər geridə qalıb. İnfrastruktur baxımından inkişaf etmişik və artıq keyfiyyət dəyişiklikləri gedir. Bu keyfiyyət dəyişiklikləri əlbəttə ki, dövlət strukturlarının, dövlət qurumlarında işləyən məmurlardan başqa, təbii ki, müxalifətdə də təsir edəcək. Müxalifət daxilində də yenilənmələr olacaq. Artıq yeni nəsil formalaşıb. Müxalifətin naftalin iyi verən sədrləri də artıq öz kreslolarından qorxurlar ki, sabah birisi gün onların içindən çıxan gənc iddiasını ortaya qoyub onları həmən o vəzifəsindən çölə atacaq. Ona görə də onlar hər vəzlə çalışırlar ki, bu islahatlar kursuna qarşı çıxsınlar. Həmən o islahatlar kursunu ləkələsinlər. Əlbəttə ki, bütün bu ləkələmə kampaniyasının da öz səbəbləri vardır və bu tutarlı səbəblərdir əlbəttə ki. Birincisi, bu islahatlar nəticəsində xalqın hakimiyyətə, xüsusilə də prezident İlham Əliyevə inamı daha da artır
Hətta mən deyərdim ki, son təxminən bir ay bundan əvvəl keçirilmiş rəy sorğusunda Prezident İlham Əliyevə 80%-dən artıq vətəndaşın inamının ifadə olunması, hakimiyyətin həyata keçirdiyi islahatlar kursuna isə təxminən 75-80%-in inanması özü özlüyündə göstərir ki, Azərbaycanda xalq hakimiyyəti dəstəkləyir və onun islahatlar kursuna inanır. Və əlbəttə ki, ölkə daxilində baş verən müsbət proseslər beynəlxalq reyting təşkilatlarında da öz əksini tapır. Elə bu yaxınlarda Azərbaycanın dünyanın 100 ən inkişaf etmiş ölkəsi arasında 45-ci yerdə qərarlaşması onu göstərir ki, Azərbaycanda həyata keçirilən siyasət və islahatlar kursu öz bəhrəsini verir. Bütün bunların fonunda xalqın müxalifətə inamı getdikcə azalır. Əgər dünən müxalifətin ətrafında 100 nəfər var idisə, bugün artıq onların sayı 50-dir, 40-dır və sürətlə də azalmağa çalışır. Çünki vətəndaşlar yaxşı yaşamaq uğrunda mübarizə aparırlar və əgər bunu vətəndaşlara dövlət, hakimiyyət mübarizə üçün deyil, elə oturduqları yerdə sinidə təqdim edirsə, demək ki, vətəndaş öz hakimiyyətini dəstəkləyəcək və müxalifətə olan inamı da getdikcə öləcək. Həyata keçirilən bu islahatların fonunda biz müxalifətin buxarlanmasını da müşahidə edirik. Və təbii ki, əks effekt də baş verir və müxalifət daxilində də didişmələr getdikcə artır. Çünki bugün müxalifətdə ana müxalifət adını almaq üçün Real Partiyası, Müsavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şura kimi qurumlar arasında çox ciddi mübarizə gedir. Əgər sosial şəbəkələrə fikir versəniz, görəcəksiniz ki, cəbhəçilər realçıları və müsavatçıları hədəfə alıb. Sanki bugün Əli Kərimli Milli Şura tərəfdən, eyni zamanda Azərbaycan Xalq Cəbhəsi tərəfdən Real Partiyasına, Müsavata, Ümid Partiyasına qarşı bir səlib yürüyüşünə başlayıb. Onları çox güclü təhqir, belə deyək, ləkələmə kampaniyasına məruz qoyublar. Bütün bunlar nədən irəli gəlir? Birincisi, Əli Kərimlinin baykot qərarının dəstəklənməməsi, həmin partiyaların seçkiyə inanması və seçkiyə getməsi. İkincisi, seçkidən sonra parlamentdə təmsil oluna biləcək partiyaların sayının artması və bunun fonunda ana müxalifət titulunun yavaş-yavaş dəyişməsi əlbəttə ki, Əli Kərimlini narahat edir. Ona görə də o var gücü ilə çalışır ki, indidən Real Partiyasının, Müsavat Partiyasının, Ümid Partiyasının namizədlərini gözdən salsın və hətta onların seçki kampaniyasına belə mane olmaqla onların seçkilərdə iştirakına mane olsun. Və təsadüfü də deyil ki, biz Əli Kərimlinin trolları qismində çıxış edən İlham Hüseynin, Emin Səlimovun, Nicat Abdullazadənin, Ayaz Məhərəmlinin, Tofiq Yaqublunun, Gözəl Bayramlının, Gültəkin Hacıbəylinin, Cəmil Həsənlinin belə subyektiv xarakter daşıyan statuslarını hər gün oxuyuruq. Gültəkin Hacıbəylinin Arif Hacılını quldur adlandırmasını, İsa Qəmbərlini ifşa etməsini, Natiq Cəfərlini saxtakar satqın adlandırmasını, eləcə də Nicat Abdullazadənin, Vahid Məhərəmlinin, Tofiq Yaqublunun birbaşa Real Partiyasının sədri İlqar Məmmədova hücum etməsi, onların Arif Hacılını partiya siyasi ilə əlaqədar sıxması, təzyiq göstərməsi, Cəmil Həsənlinin, Fuad Qəhrəmanlının Aslan İsmayılova qarşı mübarizə aparması bir daha onu göstərir ki, müxalifət daxilində bugün çox böyük gərginlik və didişmə var. Və əlbəttə ki, bütün bunların fonunda yenə də qalib xalq olacaq. Çünki xalq özünə yaxın bildiyini, ona xidmət göstərəni, onun qulluqçusu olanı seçir. Xalq heç zaman populizmə dəstək vermir. Populizmə qulaq assa da, heç bir zaman onu seçmir. Çünki populizm elə danışmaqdan ibarətdir. Onların iş görməklə əlaqəsi yoxdur. Xalqa isə real iş görmək lazımdır. Xalqı dolandırmaq lazımdır. Xalqa yaxşı yaşayış təmin etmək lazımdır. Bunu da bugünkü hakimiyyət həyata keçirir və hakim Yeni Azərbaycan Partiyası bu işi görür. Və elə bu səbəbdəndir ki, bəlkə də hakim partiya 1993-cü ildən bugünə qədər keçirilən bütün seçkilərin qalibi olub. Və əminəm ki, bundan sonra da bu cür olacaq. Bir məqamı da diqqətinizə çatdırım ki, müxalifət seçkilərə start verilməmişdən öncə özünün baykot qərarı ilə seçkilərin qeyri-legitimliyi ilə əlaqədar bir saxta ictimai rəy formalaşdırmağa çalışdı. Lakin xalq buna da imkan vermədi və bu yaxınlarda
Əli Kərimlinin ən qatı ruporlarından olan hakimiyyət əleyhinə radikal mövqədə durmuş Azadlıq qəzetinin YouTube səhifəsində sorğu keçirildi və sorğu belə bir mövzu əsasında qoyulmuşdu ki, Azərbaycanda seçki atmosferini hiss etdinizmi və seçkidə iştirak edəcəksinizmi? Təxminən 10 minə yaxın insanın 81%-i hə dedi, yəni seçkidə iştirak edəcək. Bu özü ona deməkdir ki, xalq əlinin arxası ilə həm Əli Kərimliyə, həm də onun rəhbərlik etdiyi Milli Şuranın baykot qərarına bir şillə vurdu və dedi ki, seçkilərdə iştirak edəcəyik, öz iradəmizi ortaya qoyacaq, istədiyimiz bələdiyyəni də parlamenti də formalaşdıracaq. Əziz dostlar, biz gənc olaraq, bir vətəndaş olaraq daxili proseslərimizdə də dövlətimizin bugün qlobal həyatda oynadığı rola uyğun olaraq addımlar atmalıyıq, ölkəmizi, vətənimizi qorumalıyıq. İmkan verməməliyik ki, şəxsi maraqları naminə bizim səsimizi kəsməyə çalışan Əli Kərimli kimilərin oyunları baş tutsun. Onlara qarşı birgə mübarizə aparaq və vətənimizi, dövlətimizi gücləndirək, onu daha da inkişaf etdirək. Sağ olun dostlar, hələlik.